Sağolmayız şahidler. Bu dersimiz 5. sınıf İngilizce dersliğinden Unit 12 Life is Fun Lesson 2 Azerbaycanlı Sportsmen Ders 2 Azerbaycanlı İdmançılar. Exercise 1. Group work. Read the questions and discuss them in your group. Komanda işi, sualları okuyun ve qrupunuzda müzakere edin onları. Who is your favorite Azerbaijani sportsman? Sizin Azerbaycanlı sevimli idmançınız kimdir? Buna cevap olarak, my favorite Azerbaijani sportsman is Farid Mansurov Why do you like him, her? Niye göre onu hoşlayırsınız, sevirsiniz? I like him because Farid Mansurov is two-fold wrestling champion. Çünki mən onu xoşlayıram çünki o 2 qat dünya güreş çempionudur. He is the best male athlete of the year. Həmçinin o, ən yaxşı ilin ən yaxşı atletidir. Bu şəkildə cavab verə bilərsiniz. Siz də öz sevimli Azərbaycan idmançınızın adını qeyd edib, onun nəyə görə sevdiyinizi qeyd edə bilərsiniz. Exercise 2. Pair work. Look at the pictures, ask and answer the questions. Şekillərə baxın, suallar verin və cavablandırın. Əncəlilkə şəkildən altını oxuyaq. This is Ayşam Bayramova. Her favorite sport is gymnastics. Bu Ayşən Bayramov adıdır, şəklə gördüyümüz gimnast. Onun sevimli idmanı gimnastikadır. This is Togrul Askarov. His favorite sport is wrestling. Bu Togrul Askarovdur. Onun sevimli idmanı güreşdir. This is Ilahi Qasımova. Her favorite sport is karate. Bu Ilahi Qasımovadır. Onun sevimli idman növü karate-dir. Who do you see in the pictures? Şəkildə kimi görürsünüz. I see in the pictures Azerbaijani sportsman. Mən Azərbaycanlı idmançıları şəkildə görürəm və ya I see Azerbaijani sportsman in the pictures. Bu şəkildə yaza bilərik. Which sport are they doing? Onlar hansı idman növü ilə məşğul olur? Ayşəm Bayramova is doing gymnastics. Doğrul əs Askerov is doing wrestling. İlahi Kasımova is doing karate. Which of them is your favorite sportsman or sports woman? Onlardan hansı senin sevimli idmançının, yani kadın idmançın veya kişi idmançındır? My favorite sportsman is Torul Askerov. Benim sevimli idmançım Torul Askerov'dur. Yani onların arasından. What sport is Torul doing? Torul hansı idman? Lan məşğuldur. Yəni hansı idmanı edir? Doğrul is doing wrestling. Doğrul güreşlə məşğul olur. What sport is Ayşən doing? Ayşən hansı idman növü ilə məşğul olur? Ayşən is doing gymnastics. Ayşən gimnastika ilə məşğul olur. Why is İlahə famous in Azerbaijan? İlahə Azərbaycanda niyə görə məşhurdur? İlahə was the first Azerbaijani medalist of the Baku European Games. She won the bronze medal. So, Ilaha is famous in Azerbaijan. Burada açıqlama verdiyim zaman, Ilaha 1-ci Bakı Avropa Oyunlarında ilk medal qazanan Azərbaycanlıdır. O, bürünc medal qazanmışdır. Nəticədə o Azərbaycanda məşhurdur. Bu şəkildə cavablayırıq. Do you like karate, wrestling or gymnastics? Sən karatenin, güreşi, gimnastikanı xoşlayırsan? I like wrestling. Mən güreşi xoşlayıram. Exercise 3 Group work prepare interview question for Tural Askarov, Ayshan Bayramova, Ilahi Qasymova using the words from box. Deməli, qutudakı sözlərdən istifadə edərək Tural Askarov, Ayshan Bayramova və Ilahi Qasymova ilə birlikdə intervyu sualları, yəni onlarla, onlarla birlikdə keçiriləcək intervyu sualları hazırlayın. Azerbaijan, represent, təmsil etmək, wrestling güreş, sports, idman, famous, məşhur, karate, karate, hero, qəhrəman, futbol, futbol, gymnastics, gimnastika, sportsman, idmançılar, country, ölkə, happy, xoşbəxt. Bunlarla bağlı sizə hazırladığım sualları göstərirəm sizə. Bunlarla bağlı aşağıdakı sualları sizə hazırlamışam. Doğru Əskərlovla başlayırıq. How you are feeling? Sən necə hiss edirsən? Nə hisslər keçirirsən bir növ? Who is your role model in Azerbaijan about becoming a wrestler? Sənin Azərbaycanda bir güreşçi olmağıma olmağıma səbəb olan rol modelin kimdir? Bir güreşçi olmağına ilham verən kimdir? What difficulties did you face in wrestling? Güreşdə sən hansı çətinliklərlə üzləşmisən? Do you think that you are famous in other countries? Sən düşünürsən ki, digər ölkələrdə də məşhursan? Are you happy that you represent Azerbaijan in wrestling? Sən Azərbaycan güreşdə təmsil etdiyin üçün xoşbəxtsən? Do you like football? Who is your favorite football sportsman? Sən futbolu xoşlayırsan? Sənin sənin futbol oyunçu üçün kimdir, idmançı üçün kimdir. Daha həqiqətə movayla bağlı verəcəyimiz suallara keçirik. Who is your role model in Azerbaijan? Ebad Pikaminge karateka. Yəni sənin karatez olmağına Azərbaycanda ilham verən şəxs kimdir? What difficulties did you face in karate? Karate-də sən hansı çətinliklərlə qarşılaşmısan, üzləşmisən? Do you think that you are a hero in your country? Sən ölkəndə qəhrəman olduğuna düşünürsən? Olduğunu düşünürsən? Are you happy that you represent Azerbaijan in karate? Azərbaycanı karate-də təmsil etdiyin üçün xoşbəxtsən? Who is your favorite sportsman in Azerbaijan? Sənin Azərbaycandakı sevimli idmançın kimdir? Son olaraq Ayşən Bayramova ilə bağlı intervyunun suallarına keçirik. Who is your role model in Azerbaijan? Ebd becoming a gymnast. Dənin Azərbaycanda bir gimnast olmağına səbəb verən, ilham verən şəxs kimdir? How do gymnast train for success? Gimnastlar uğur üçün necə məşq edirlər. Do you think that you are a hero in Azerbaijan? Sən Azərbaycanda qəhrəman olduğunu düşünürsən? I am happy that you represent Azerbaijan in gymnastics. Gymnastics. Sən Azərbaycan gimnastikada təmsil etdiyin üçün xoşbaxsən. Who is your favorite country in the Olympics? Olimpiadalarda sənin sevimli ölkən kimdir? Favorite ölkən kimdir? Bu şəkildə İntervyu sualları hazırlaya bilərik. Dərsimiz burada bitir. Digər dərslərdə görüşənədək. Dərslərinizdə uğurlar. Sağ olun.